Bu ilin ilk 2 ay ərzində Azərbaycana 267 milyon 388,8 min dollar dəyərində 11.933 ədəd müxtəlif təyinatlı avtomobil ixal olunub. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadən xəbər verir ki, ixal olunan avtomobillərin bir ədədinin orta gömrük dəyəri 22.407 dollar olub. Qeyd edək ki, ixal olunan avtomobillərin 5.777 ədədi və ya 48,4%-ni hibrid avtomobillər təşkil edib. Hesabat dövründə ixal edilən bir ədəd hibrid avtomobilin orta gömrük dəyəri 20.500 dollar təşkil edib. Yalnız elektrik enerjisi ilə işləyən avtomobillərin sayı 204 ədəd, orta gömrük dəyəri isə 24.960 dollar olub. Xatırladaq ki, 1 yanvar 2022-ci ildən istehsal tarixi 3 ildən və mühərrikinin həcmi 2500 kub santimetrdən çox olmayan hibrid avtomobillərin idxalı və satışı da 3 il müddətinə 18%lik ƏDV-dən azad edilib. Lakin 2026-cı il yanvarın 1-dən etibarən xaricdən idxal olunan hibrid avtomobillərə tətbiq edilən ƏDV və gömrük rüsumu güzəştlərinin müddəti başa çatıb. Onu da bildirək ki, hibrid avtomobillərə tətbiq edilən ƏDV və gömrük rüsumu güzəştlərinin ləğv olunması idxala təsirsiz ötüşməyib. Belə ki, ötən ilin eyni dövrü ilə müqayisədə bu ilin ilk 2 ayında idxal olunan hibrid avtomobillərin sayı 1800 ədəd və ya 23,7% azalıb. İdxal edilən hibrid avtomobillərin orta gömrük dəyəri isə 1200 dollar və ya 6,2% artıb.